Hər vaxtın xeyri Azərbaycan. Salam olsun hər kəsə. Eşq olsun. Hal-hazırda İsveçrənin ən böyük arxada görürsünüz şəhərlərindən biri olan Zürixdəyik və buradan gedirik su sonası, tualet krallarının üstünə piş-piş-piş eləməyə. Keçirik qonaq otağına Əliyevlər, Paşayevlər, Rövnəq Abdullayev, Vilayət Eyvazov və ən sonunda Arif Paşayev. Bəhbə, özü də bu aksiyanın səbəbkarı Bakı Yalama yolunun deməli klubunun üzvü Cavid Qurbanova həsr olunur. İndi isə Zürixdən videolarımız davam edir. Getdik qonaq otağına. Qonaq otağına. Keçin qonaq otağına. Hər vaxtınız xeyirli olsun, dəyərlən vətənlər, dəyərli Azərbaycanlılar, PAS TV və Mahara TV və istənilən bloggerlərin bütün kanallarının izləyiciləri. Yenə mən Süleyman Süleymanlı, hər zaman olduğu kimi qarşınızdayam. Bu həftə isə su sonrası Şadlıq Sarayı, Bakı Yalama üstündə yerləşən, bunlar yalamağı yox, yox. Məhz Zürixdəyik bugün. İsveçrənin ən böyük şəhərlərindən biri olan Zürixdə gördüyünüz bu möhtəşəm, ən qəşəng tualetlərdən birində yenə gördüyünüz bu vicdansız, şərəfsiz diktatorları gəlin gedək qonaq otağına. Görün nə günə qoymuşuq. Elşad bəy, Elşad qardaş, rəhmət olmasa gəl birinci kabinet 1 VIP kabinetimizdən görüntülər. Zürix şəhəri, İsveçrənin ən böyük şəhərlərindən Zürix. Dalınca gedir kabinet 2, burada da bəh-bəh gördünüz və bu formada insanlar gəldilər, indi bunlar bunun üstünə işləyəcəklər. Görürsünüz necə işləyirlər hal-hazırda, burada da VIP kabinetimiz və bundan sonra keçirik bu biri kabinetlərə. Buyurun, baxın, bunlar diktator banditlər, diktatorlar və Azərbaycanın ən şərəfsiz, ən vicdansız hakim ailəsidir. Görürsünüz bu şəkillər də buradadırlar. Baxın, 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 diktatorlar. Bunlar hamısı buradadırlar. Bəli, dəyərlən vətənlər, dəyərlə Azərbaycanlılar. Gördüyünüz kimi bugün yenə gəldik. Bura çox pis eləmişdilər. Ona görə bura zəd eləmək. Proses gedirdi. Gördünüz ki, canlı yayımda bir İsveçrəli məsələsini həll elədi. Gəldi üstlərinə suladı bunların. Bu formada bugünkü aksiyanı şəxsən mən Süleyman Süleymanlı olaraq. Bəli. Süleyman Süleymanlı olaraq, dəyərli Azərbaycanlılar, bugünkü aksiyanı məhz Cavid Qurbanov, sənin vicdansızlığına həsr edirəm ki, bugün İsveçrədə, Zürixdə İsveçrəlilər bunların üstünə niyə çiçi pipi mipi elədilər, məhz sənə görə. Cavid Qurbanova eşq olsun. Cavid Qurbanova eşq olsun. Növbəti insanlar gəlməyə davam edir. Biz başlayacaq bunları çiş-piş elədikcə hamısının videosunu, fotosunu çəkib ekranlara qoyacaq. Görün necədir? Xoşuza gəldi hansısa Cavid Qurbanova görə? Oranı bir də göstərə bilərsiniz. Bəli, zəhmət olmasa keçək. Baxın, görürsünüz bura. İndi bu qara dostumuz girdi bu bir şey, əsas bir ay fotoğumuza və buraysa möhtəşəm qonaq otağıdır. Bəh, bəh, bəh. Eşq olsun. Eşq olsun. Bəh, bəh, bəh. Deyirəm, bəlkə bir göydən pul səpər yəyək. Səpər, yox, sonraki tualetlərə bizə lazımdır. Haqqımızı almayana qədər bu yoldan döndü yoxdur. Sağ olun. Salam, əziz dostlar. Xeyir olsun, əziz izləyicilər. İsveçrənin Zürixin Bahnhofundayıq. Deməli, ən moşlu Bahnhoflardan biridir. Gördüyümüz kimi Süleyman qardaşımla birlikdə PAS-TV-də, Mağara TV-də bunları pazlayırıq və bunlar layiq olduğu yerlərə vururuq. Baxın, diktatorlar aləti, hələ başqa-başqa burada Zürixin çox tualetləri var, hamısına vuracaq. Buyurun, qonaq otağınızda həmin olmaqa. Hazırda bir qardaşımız görsün ki... Proses verir. Baxın, baxın, canlı yayın, baxın, diktatorlar aləti, banditinin, diktatorin, bax, familiyadır diktatorin. Və bunları bütün Avropada rəzil edəcəyik. Bax, necə ki, edirik. Baxın, canlı yayın. Və belə-belə bütün hər birinizi rəzil edəcəyik. Nə qədər ki, haqqımız bərpa olunmayacaq. Əliyevlər, Paşayevlər, Rövnəq Abdullayev, Vilayət Eyvazov, Rani Qudayev, hamısını rəzil edəcəyik. Sağ olun, var olun.